Akşamınız xeyirli olsun, değerli izleyicilerimiz. Hər birinizi salamlayırıq. Biz bugün özümüzə borc bildik. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda qəhrəmanlıqla şəhidlik zirvəsinə uğralan igid oğullarımızdan birinin ailəsində olaq, ziyarət edək. İzzət Həmidovun ailəsindəyik. İzzət Həmidovun ev muzeyini. Allah şəhidlərimizin şəhadəti mübarək, məkanların cənnət eləsin. Biz bugün özümüzə borc bildik ki, Vəfa xanımı ziyarət edək. Vəfa xanımın yanında olaq. Burada bizim dəyərli yiğid oğlumuz İlmaz Hacıyevin anası da buradadır. Və o da Vəfa bacısının yanına gəlib, onu ziyarət etməyə gəlib. Allah şəhidlərimizin şəhadəti mübarək etsin. Məkanları cənnət, məqamları uca olsun inşallah. Ali Baş Komandanın bir çağırışına əsasən torpaqlarımızın müdafiəsinə qalxan igid, qəhrəman oğullar. Biz sizlərin hər biri ilə qürur duyuruq. Elə mən istəyirəm ki, ilk öncə Vəfana sizdən başlayaq. İzzətin keşkiyə həyat yolundan, İzzətin uşaqlığından, İzzət sizə necə oğul olub? Biraz bizim izləyicilərimizə məlumat verəsiniz, zəhmət olmasa. Xoş gəlmişsiniz. Allah köməyiniz olsun, Allah razı olsun. Mən sizdən həqiqətən çox razıyam. Dəfələrlə həqiqətən gəlmişsiniz. Nəinki bizə, bütün ailələrə, hara gedirəm, sizi görürəm, Rəziyyə xanım. Mən sizə çox təşəkkür edirəm. İzzətim hamı kimi, bizdə bütün şəhid anaları bir-biri ilə danışırlar. Hamımız elə bir ki, eyni uşaqlarımız var bizim. Hamısı eyni, evin... Necə var? Danışa bilmirəm, mən çox həyəcanlanıram bizə haqqında danışanda. Bütün istəyi gəlir mənə. Biz hamımız igid itirdik, deyəm. Ən yaxşı, o İzzətin 19 yaşı var idi. 19 yaşına qədər deyirəm uşaq ən gözəl şeyləri sığdırdı. Balaca uşaq idi, 7 yaşı var idi. Rəqqas idi, yaxşı deyə, yaxşıların yaxşısına, yolda şey var, diplom var, yaxşıların yaxşısına ən yaxşı diploma aldı. Sonra getdi, futbolçu oldu, kubok aldı. Sonra getdi, aşbaz oldu, ən gözəl aşbaz oldu. 19 yaşına o qədər gözəl şeylər sığdırdı ki, İzzət. Hara getdi, mən yaratdı, hara getdi. Əskərliyə də getdi, ən gözəl əskər oldu. Allah məkanın cənnət eləsin. Ana, bilirik ki, Ali Baş Komandanın sərəncamları ilə bizim igid oğlumuz təltiflər olunubdur. Hansı medallarla təltif olunub? Bayraq ordeni, vətən uğrunda, Füzuli uğrunda. Allah məkanın cənnət eləsin. Biz hər zaman şəhidlərimizlə qürur duyuruq. Qəhrəman oğullarımızdan biri olan İlmaz Hacıyevin anası da bizim yanımızdadır. Ziyafət ana. Allah Ziyafət anamıza da səbir versin. Ziyafət ana, elə istəyərəm ki, izləyicilərimizə biraz sizlə İlmaz haqqında danışasınız. Çox sağ ol, Raziyyə xanım. Hər səfər, hər zaman sən bizim yanımızdasan. Bu iki ili sən bizlə yanaşı. Hər zaman bizə səbir vermişsən, dərdimizə şərik olmuşsan, yanımızda olmuşsan. İlmaz da, şəhid İlmazın anasıyam, Hacıyev İlmazın anasıyam. Elmaz da ən qürurlu, ən saf, təmiz, düz bir uşaq idi. Necə ki, mərdliklə, mərdanəliklə böyüdü. Eləcə də Elmaza çağırış gəldi. Elmaz yenə mərdliklə, mərdanəliklə vətən dedi, getdi. Kimsə də onun qarşısına, o yenə dayanmayacaqdı. Ona qardaşı bir kəlmə söz deyir ki, gedmə, qal, nə desən eləyəcəm da, nə olsa biz dözədük. Qal, dedi, yox, mən arvadam ki, zənə, mən vətən yolunda çağırılmışam, o cür də gedəcəm. Elmaz da eləcə qəhrəmanlıqla getdi, döyüşdü, döyüş yolları enişdi, yoxuşdu oldu, heç nə bizə zəng vurub demirdi. Amma Elmazın bircə dənə ən dəyərli sözü, ən yadda qalan şeyi ömrü boyu mən yadımdan çıxmayacaq. Oğlunun bir yaşı günü zəng elədi, oğlun təbrik elədi, axır zəngi də o oldu. O, öz ömrün oğluna verdi. Oğlunun yaşı günü şəhid oldu. Ömrün oğluna verdi. Yenə bir nə qədər də çətin də olsa, amma ki, qürurludur.
Gurur duyuram ben bugün İlmaz'la. Fəxr edirəm İlmaz'la. Çox mərd uşaq oldu İlmaz. O yana vətəni seçdi, torpağı seçdi. Torpaq uğrunda getdi, vətən yolunda getdi. O bayrağa and içdi, bayrağa büküldü gəldi. Nə bilim, çox çətindir. Ana üçün çox çətindir. Bala dağı, bala itirmək. Amma ki, bu yüzdə fikirləşirik ki, oğul vətən üçün böyüyür, oğul vətən yolunda gedər. Eləcə də vətəni dedicəkdir. Ana, biz bilirik ki, Ali Başkomandan Elmazı medallarla təltif edib. Zəhmət olmasa, hansı medallarla təltif olunub Elmaz? Vətən uğrunda medalla təltif olunub, Laçın uğrunda bir də üçüncü dərəcəli ordu Elmaza gəlib. Elmaz bir ayda Laçında şəhid oldu, bir ay nitralda qaldı. Bir aydan sonra götürdük Elmazı biz, bir aydan sonra təhvil verdilər bizə. Onun üçün Laçın uğrunda da medal verilir Elmaza. Allah məkanların cənnət eləsin, məqamlar. Çox sağ olun. Vətənin iqid oğulları ana qucağından isti, vətən torpaqlarını seçdilər. Hər birinin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Və Zəfər TV VN kanalının mətbuat katibi Ruslan müəllimə öz təşəkkürümü bildirirəm. Və Zəfər TV VN kanalının rəhbəri Məhərrəm müəllimi də sizlərə salamını gətirmişik. Çox sağ olsun. Sizlər sağ olun, vətən sağ olsun. Vətənin əriqitləri, vətənin qeyrətli oğulları. Siz vətəni, vətən sizi unutmadınız. Qarabağ Azərbaycandır. Çox sağ olun.